Salam, hər vaxtınız xeyir olsun. Bugün Kodera Test Bankından 1.1, yəni informasiya və prosesləri, informasiya təhlükəsizliyi başlığında informatika və informasiya, informasiyanın xassələri, informasiyanın təqdim olunma formaları, informasiya prosesləri başlığına baxacağıq. Burada ümumi 51 sualdır. Vaxt itirmədən başlayaq. Birinci sualda deyilir ki, Eldar əlindəki almanın qırmızı və ya yumşaq olduğunu dedi. O meyvədən hansı növ informasiya aldı? Deməli, qırmızı varsa bu vizualdır, düzdürmü? Bunu görür. Yumşaq isə taktildir, yəni toxunaraq onu anlayır. Ona görə burada Y variantını götürürük. İkincidə informasiyanın növlərini soruşur. İnformasiyanın növləri, deməli, elmi deyə bir növ yoxdur. Bunlar informasiyanın yəni qəbul olunma üsullarıdır. Bu A variantında olanlar. Bu da qarışıqdır əslində. Burada əslində D variantında düzdürmü? İnformasiyanın növləri səs, görmə, taktil, dad, qoxu informasiyalar. Baxın, burada da məsələn taktil var, səs var, ancaq ki, ədədi, mətn bunlar başqadır. Sonra üçüncüdə bilik verilən informasiya uyğunluğu müəyyən edin deyir. İxtiyari bir məlumatdır, mənasının olub-olmaması önəmsizdir. Mənasının olub-olmaması önəmsizdirsə, bu veriləndir. Müəyyən bir mənaya sahib olan veriləndir, bu informasiyaya uyğun olur. İnformasiya üzərində müəyyən mövcud qaydalar əsasında əməliyyatlar aparılması nəticəsində alınan və qərar qəbul etməyə kömək edən məlumatdır. Bu isə biliyə uyğun olur. 1-ə C, 2-yə A, 3-ə isə B. Yəni Y variantı doğru cavab olmuş olur. Dördüncü sualda hansı obyektdən insan səs informasiyası qəbul edər? Səs informasiyası yəqin ki, yağış yağmasından olacaq. Burada meyvələrin rəngindən vizual informasiya olar, kükürt qazın havaya yayılmasından bu qoxu informasiyası olar, günəş şüası bu vizual olar, kitabda yazılan faktlardan isə bu isə mətn informasiyası və yaxud da vizual informasiya ola bilər. 5-ci, kompüterdə olan bütün informasiyalar kompüter üçün veriləndir. Bəli, çünki kompüterdə olan bütün informasiyalar o verilən kimi qəbul edir, yəni insan kimi başa düşmür. 6-cıda aktuallıq, obyektivlik, tamlıq. Yəni bunları yenə uyğunlaşdırmağımızı istəyir. Obyekt və ya hadisə haqqında toplanmış informasiyanın miqdarı ilə müəyyən olunur. Miqdarı sözü varsa, bu tamlığa aiddir. Sonra onun obyektiv gerçəkliyə uyğun olmasıdır. Obyektiv sözü var, bu da obyektivlikdir, buna uyğundur. Obyekt haqqında informasiyanın bu obyektdən istifadənin məqsəd və vəzifələrinə nə dərəcədə uyğun gəldiyini əks etdirir. Bu adekvatlıq idi, məqsəd və vəzifələrə. Onun mövcud zaman anına uyğunluğunu ifadə edir, bu aktuallıqdır. Y variantında isə onu qəbul edənin bu informasiyanın anladığı dildə ifadə olunması başa düşülür. Deməli, bu da ona uyğun gəlmir. 1-ə D, 2-yə B, 3-ə isə A. Yəni D variantı doğru cavab olmuş olur. 7-də aktual informasiyanı soruşur bizdən. Deməli, aktual informasiya, baxın burada nəyi seçdik? D-ni. Yəni, mövcud zaman anında uyğunluq dərəcəsi. Mövcud zaman nə deməkdir? Cari zaman. Düzdürmü? C variantı. Deməli, 8-ə baxıram. Biri obyektiv informasiyadır. Obyektiv informasiya, deməli, yay fəsli ilin ən gözəl fəslidir. Bu obyektiv informasiya deyil. Niyə? Çünki bunu yazan insan üçün yay fəsli ilin ən gözəl fəsli ola bilər, amma hər kəs üçün bu belə deyil. Sonra, Aytənə görə Nazlı çox mehriban qızdır. Baxın, Aytənə görə. Bu subyektiv bir fikirdir. Çöldə hava çox soyuqdur. Yenə də, yəni, obyektiv deyil. Kimə görə soyuqdur? Mənə görə soyuq ola bilər, başqasına görə soyuq olmaya bilər. Bu gün küləyin sürəti saatda 8 km-dir. Baxın, bu konkret bir məlumat verdi. Bu obyektivdir. Yəni, kimsə çıxıb deyə bilməz ki, məncə bugün hava çox küləklidir və yaxud da az küləklidir. Konkret burada məlumat var. Y variantında nə deyilir? Tətil üçün ən yaxşı ölkə Braziliyadır. Bu da yenə də
Yəni hər hansı bir insanın fikrindən asılıdır. Ona görə burada cavab olur D variantı. Sonra 9-cu sualda. Rauf və Fuad görüşmək üçün məkan təyin etdilər, lakin vaxtı təyin etmədiyi unutdular. Burada Rauf və Fuad üçün informasiyanın hansı xassəsi pozulmuşdur? Deməli, yəni məkanı təyin ediblər, bilirlər ki, harada görüşəcəklər, ancaq ki, vaxtı bilmirlər ki, saat neçədədir. Yəni burada informasiya tam deyil də, düzdür, yarımçıqdır. Deməli, burada olur C variantı. 10-cu suala baxıram. Doğru mülahizəni göstərin. A variantı informasiyanın anlaşılan dildə təqdim olunursa, deməli, aktual informasiyadır. Xeyr. Anlaşılan dildə təqdim olunursa. Deməli, Ayşənin Fatimə haqqında düşüncələri obyektiv informasiyadır. Bu da xeyr. Yəni Ayşənin Fatimə haqqında düşüncəsi obyektiv olmayan informasiyadır. İnformasiyanın tərkibində deyəsən yəqin çox güman ifadələri deməli anlaşıqlı informasiyadır. Yəni adına məlumatda anlaşıqlı informasiyada deyəsən söz olar heç. Hər hansı bir şəxs Instagram səhifəsində məktəblərdə ümumi təhsilin yenidən distant format təşkili barədə post paylaşdı. Bu etibarlı informasiyadır. Hər hansı bir şəxs. Düzdürmü? Bu etibarlı ola bilməz. Hidrometeoroloji stansiya sabah havanın kəskin soyuyacağı barədə əhalini məlumatlandırdı. Bəli, bu etibarlıdır. Çünki baxın, hidrometeoroloji stansiya hər hansı bir şəxs deyil artıq. Yəni bir güvənilir mənbədir. 11-ci suala baxıram. 11-ci sualda deyilir ki, xassələri hansı sırada, informasiyanın xassələri hansı sırada düzgün verilib. Deməli, kütləvilik, aktuallıq, diskretlik. Diskretlik deyə bir xassəsi yoxdur. Sonra düzgün verilib. Nəticəlilik də yoxdur, bu algoritmin idi, nəticə almaq. Kütləvilikdir yenə. Burada yenə kütləviliyi silsək qalır bu C variantı. Vəli məntiq oyunu oynayan zaman gizli otağın qapısını açmaq üçün 2 ədəd şifrə tapmışdır. Amma gizli otağın 2 ədəd şifrəsi var və Vəli bilmir ki, bu şifrələr hansına uyğundur. Burada Vəli üçün informasiyanın hansı xassəsi pozulmuşdur. Yenə də, yəni 2 ədəd şifrə tapır, ancaq bilmir ki, burada şifrələrin hansına uyğundur. Yəni ki, bu informasiyada da tamlıq pozulub, düzdürmü? Yəni tam deyil informasiya. 13-cü sual. Gizli otağın şifrələri yanlış yığılarsa, avtomatik şifrə başqa şifrələrlə əvəz olunur. Vəlinin ilk cəhdi uğursuz oldu, artıq vəldə olan şifrələr üçün hansı xassəyə pozulmuşdur? Deməli, burada baxın, cari zamandan asılıdır. Yəni, ilk cəhd uğursuz olanda şifrələr dəyişilirsə, yəni bu zamandan asılı bir şeydir. Burada aktuallıq xassəsi pozulmuş olur. Musiqi təhsili alan Aytən yaxın dostu Gülnara yeni bəsləndiyi musiqi notlarını göndərdi. Amma Gülnarın musiqi təhsili olmadığı üçün heç nə başa düşmədi. Yəni burada Gülnar üçün informasiya anlaşıqlı deyil. Düzdür? Çünki musiqi təhsili yoxdur. Notlara baxan heç bir şey başa düşmür. Yəni anlaşıqlı, aydın deyil. Bilək. 15-ci suala informasiyanın cari zaman yoğunluq dərəcəsi bunun aktuallığı idi. Düzdürmü? 16-cıda informasiyanın xassələri hansılardır? İnformasiyanın xassələri bir aktuallıq, obyektivlik, anlaşıqlılıq və tamlıq. Düzdürmü? Digərləri algoritmin xassəsidir. 1, 3, 4, 6 olur A variantı. 17-ci sual. İnformasiyanın prosesi deyil. İnformasiyanın tamlığı. Düzdür? Bu informasiyanın xassəsidir, tamlıq xassəsi. Ancaq digərləri prosesiz. 18-ci sual. Məktəbin kitabxanasına yeni tədris ili üçün kitablar gətirildi. Kitabxana riyaziyyat, informatika və Azərbaycan dil fənlərindən tədris 3-cü əmliki kitab qəbul etdi. Baxaq, kimya kitabı 100 dənədir. Biologiya 50 dənədir, yəqin ki. Ədəbiyyat 200 dənədir. Azərbaycan dili 150 dənədir. Coğrafiya yenə 50 dənədir. İnformatika 150 dənədir. Daha doğrusu burada Azərbaycan dili 250-dir, 150 deyil. Baxın, 200-ün 300-ün ortasında. Riyaziyyatda 300 dənədir. İndi bunları toplasaq, riyaziyyat, informatika və Azərbaycan dili. Riyaziyyat, Azərbaycan dili, riyaziyyat, bu 330 yazmışam. Bir də nə? Riyaziyyat, informatika. İnformatikada 150.
Bunları toplasan 250, üstə gəl 150, üstə gəl 300. 250 ilə 150, 400, üstünə də 300 olur 700. Yəni D variantı. 19-a baxaq. Deyilir ki, film və kliplər hansı növ informasiyaya aiddir? Deməli, video informasiya, düzdür? Ərizələr və yazılı təlimatlar mətn informasiyasına aiddir. Sxemlər və çertyojlar qrafik informasiyaya aiddir. 22-də uyğunlaşdıraq. Deməli, mətn qrafik səs. Futbol oyunlarının hesabı. Hesab deyirsə, yəqin ki, bu ədəd informasiyadır. Qazetdə yazılan məlumat. Bu mətn informasiyasıdır. Qarmonda ifa etmək. Bu səs informasiyasıdır. Bu funksiyasının k böyükdür. Deməli, y bərabər kx plus b funksiyasına k böyükdür 0 şərtini ödəyən sxem. Bu sxemdirsə yenə qrafik informasiyadır. Metro daxilində qatara gedən yolun sxemi. Yenə baxın, bu da sxemdir, bu da sxemdir. Deməli, bu da qrafik informasiyadır. 1-ə B, 2-yə D-yə, 3-ə C. 1-ə B, 2-yə D-yə, 3-ə C oldu. D variantı. 23-ə baxaq. Uyğunluğu müəyyən edək. A variantı. Şagirdlər dərsi daha yaxşı anlaya bilməsi üçün dərslikdə sxemlərdən, cədvəllərdən istifadə olunur. Bu qrafik informasiyadır. Tələbə biletini itirən Xədicə Universitetinin rəhbərliyinə ərizə ilə müraciət etdi. Ərizə nədir? Mətindir. Otaqdakı termometr temperaturun 16 dərəcə olduğunu göstərdi. 16 burada ədəddir. 1-ə A, 2-yə B, 3-ə C. Bu da olur B variantı. 24-cü suala baxaq. Yenə uyğunluğu müəyyən edin söylüyor. Bakı şəhərinin tikinti layihəsinin sxemi. Sxem qrafiki idi. Kitabda yazılan hekayə. Məlum məsələdir ki, hekayə hərflərdən ibarətdir və mətindir. Futbol oyununun başlama vaxtı. Vaxt ədəddir. Şagirdin müəllim haqqında fikirləri. Azərbaycanın gözəl mənzərəsinin şəkli. Bu şəkildirsə qrafikdir. Şagirdin müəllim haqqında fikirləri də yəqin ki, mətin olacaq. 1-ə B, D, 2-yə C, 3-ə A, Y. Oldu A variantı. 25-ci suala baxaq. Deyilir ki, cədvəl fraqmentinə əsasən mülahizələrin doğru olduğu variantı seçin. Gündüzün maaşı. Deməli, gündüzün maaşı 2500-dür. 2500, düzdür. 50-dən az maaş alanların sayı. 50, deməli, hardasa 2000-dən 2500-ün arasında da 2250 deyək buna. Ondan az maaş alanların, deməli, biri budur, Eltac, biri Anar, biri də Nurlan. Yəni 3 dənə. Sayı 3 dənə. Eltacdan çox Ravildən az maaş alanların sayı. Eltacdan çox, Eltac budur. Ravildən az. Yəni hardasa 750 ilə 3250-nin arasında. Deməli, Anar 1, Gündüz 2, Əlidə 3. Düz saydım sayacaq. Aha, yenə bu da 3 dənə. 2500, 3, 3. Bu da olur C variantı. 25-də C variantı. 26-cı sualda yenə uyğunluğu müəyyən etməyimizi istəyir. Bakı-Şuşa yolunun çertyojunun hazırlanması. Çertyoj nə idi? Qrafik idi. Təbiət haqqında maraqlı söz və cümlələrin yazılması. Təbiət haqqında maraqlı söz və cümlələrin yazılması. Yenə söz və cümlə mətindir. Azərbaycanda ümumi təhsil məktəblərinin başlanma tarixi. Tarix ədəddir. Sürücülər üçün yollarda yol hərəkət nişanlarının olması. Bu da qrafikdir. Verilən məsələnin düstur vasitəsilə həllini yazmaq. Düstur vasitəsilə həlli yəqin ki, ədədi olar. 1-ə B, 2-yə C-yə, 3-ə A, D. 26-da oldu A variantı. 27-yə baxaq. Deyir ki, cədvəl fraqmentinə əsasən mülahizələrin doğru olduğu variantı seçin. Ən baha ikinci meyvə. Ən ucuzu almadır. Ən bahası nardır. Ən baha. Nar. Amma yox. Bunu biz səhv baxdıq deyəsən. Bir dəqiqə. Ən baha ikinci meyvə adı.
Ən bahası ananasdır. Ondan sonraki baha banandır. Yəqin ki, oradan baxır. Hə, banan. Sonra ananasın qiyməti ilə heyvanın fərqi. Ananasın qiyməti 5-dir. Heyvanın qiyməti 3-dür. Fərqi də olur 2. Nardan baha olan meyvələrin sayı. Nardan baha olan meyvələrin sayı armud, heyva, banan və ananas. Bu da 4 dənə. Banan 2, 4. Banan 2, 4. Bu da olur C variantı. 27-ci sualda C variantı. 28-də informasiyanın rəqəmsal formadan analog formaya çevrilməsi informasiyanın hansı prosesinə aiddir? Deməli, informasiyanın hər hansı bir formadan, yəni ümumiyyətlə formasının dəyişdirilməsi emal prosesinə aiddir. Rəqəmsal formadan analog formaya çevrilməkdə həmçinin. 29-cu suala baxaq. Deyilir ki, informasiyanın emalı prosesinə aiddir. Şahmatçının rəqibin daşlarının vəziyyətinə baxması. Bu toplanmadır. Yəni, baxır və informasiya toplayır ki, mən bundan sonra hansı addım ata bilərəm. Müəllimin şagirdə ev tapşırığını söyləməsi. Bu ötürülmədir. Hidrometeoroloji stansiyanın sabahçı hava temperaturunu elan etməsi, bu da ötürülmədir. Şagirdin şimşək səsini eşitməsi, bu qəbuldur. Yəni, toplanmada ola bilər. Havanın tutqun olduğu səbəbindən şagirdin çətir götürməsinə qərar verməsi. Bəli, bu emaldır. Niyə? Çünki hər hansı bir səbəb var burada və şagird qərarını dəyişir. Yəni, havanın tutqun olmadıqdan əvvəl şagird çətir götürməyəcəyi. Ancaq tutqun olduğunu gördü və çətir götürməyə qərar verdi. 30-cu sual. İnformasiyanın qəbulu prosesinə aiddir. Deməli, müəllimin şagirdlərin qiymətini elan etməsi, bu ötürülmədir. Müəllimin şagirdə ev tapşırığını söyləməsi, bu da ötürülmədir. Bu da ötürülmədir. Şagirdin şimşək səsini eşitməsi, bu qəbuldur. Bəli, burada olur D variantı. Bunu əvvəldə söyləmişdim, düzdürmü? İnformasiyanın ötürülməsi prosesinə aiddir. Şahmatçının rəqibin daşlarının vəziyyətinə baxması, bu dedik qəbuldur. Müəllimi şagirdlərin ev tapşırıqlarını yoxlaması. Bu da ötürülməyə aid deyil. Hidrometeoroloji stansiyanın sabahçı hava temperaturunu elan etməsi, bəli, bu ötürülmədir artıq. Bunu da yuxarıda məncə demişdim. Baxın, burada qeyd eləmişəm, 29. 32-ci suala baxaq. Mədinənin anası evə qayıdarkən qapıdan asılmış reklam bukletindən yaxınlıqdakı mağazada bütün mallara 20% indirim kampaniyası olduğunu bildi. Verilmiş cümlədə informasiya qəbul edicisini və mənbəyini müəyyən edir. Deməli, Mədinənin anası reklam bukletindən görür bunu. Deməli, mənbə reklam bukletidir, qəbul edici də Mədinənin anasıdır. Yəni, C variantı. 33-cü sual. İnformasiyanın emalı prosesinə aid olanı seçməyimizi istəyir. Deməli, emalı şeirin dəftərə yazılması. Şeirin dəftərə yazılması bu emal deyil. İnformatikadan məsələ həlli. Yəqin ki, bu olar. Məlumatın yayılması, tərəzidə meyvələrin çəkilməsi, kitabların satışa çıxarılması. Bunlar emala aid deyil. Deməli, məsələ həlli informasiyanın emalı prosesidir. Cümlədəki informasiya mənbəyini və qəbul edicisini müəyyən edin. Eldar özünə ev almaq üçün saytdan evlərə baxır. Burada mənbə nədir? Saytdır. Qəbul edici də Eldardır. Yəni, C variantı. 35-ə baxıram. İnformasiyanın ötürülməsi prosesində vacibdir. İnformasiyanın ötürülməsi prosesində rabitə kanalı vacibdir. Düzdürmü? Deməli, rabitə kanalı və əslində burada hamısı vacibdir, amma baxın, Y variantı daha dolğun bir cavabdır. 35-də. Biraz tələsdim. İnformasiya mənbəyi və qəbul edicisi. Düzdürmü? Necə ki, burada məsələn 34-də mənbə ilə qəbul edicini biz qeyd etdik. İnformasiyanın ötürülməsidir burada da. Eynən, burada da Y variantını doğru cavab kimi götürür. 36-ya baxıram. İnformasiyanın emalı. Deməli,
ötürülməsi, saxlanılması. Riyaziyyatdan məsələ həlli. Bu emaldır. Bayaq da informatikada məsələ həlli var idi. Emal götürmüşdük. Mesajın messenger üzərindən ötürülməsi. Bu məlum məsələdir ki, ötürülməyə aiddir. Sənədinin CD-RU diskinə yazılması. Bu saxlanmaya aiddir. Hər hansı bir diskə yazılır. Telefon kitabçasına yeni adın əlavə edilməsi. Bu da əlavə edilir və orada saxlanılır. Toplanmış məlumatların təhlil edilməsi. Təhlil edilmədə deməli emala aid olacaqdır. Deməli 1-ə A-yı, 2-yə B, 3-ə C-dir. Bu da olur D variantı. 37. Deməli yenə uyğunlaşdırmağımızı istəyir. Pəncərədən baxan uşaq yağışın yağdığını gördü. Yəni burada deməli informasiyanı uşaq qəbul elədi. Dərsdə iştirak etməyən şagirdə qayıb yazıldı. Saxlanıldı. Yəni qayıb yazılıb jurnalda saxlanıldı. Ayşə Samirin nömrəsini telefonunda qeyd etdi. Daha doğrusu yox, burada qeyd etmək saxlanmadı. Dərsdə iştirak etməyən şagirdə qayıb yazıldı. Bu da emal olacaq. Yəni burada səbəb var da iştirak etmədiyinə görə elə deyək. B, A, C. Baxıram, bu da olur B variantı. 38. Sual işarəsinin yerinə nə yazılacaq? Deməli, girişdə müəyyən sözlər verilir, çıxışda isə belə bir hərflər verilir. Deməli, baxsam, deməli, qələm sözünə uyğun bu verilir, dəftər sözünə belə bir söz. İndi, baxın. Burada gündəlik sözüdür, düzdürmü? Baxın, kitab, məsələn, fikir verin, ə burada F hərfinə uyğundur. Ə F hərfinə uyğundur. Ə burada da F-dır, burada da F-dır, dərslikdə də F-dır. Yəni, ə F hərfidir. Düzdürmü? Burada məsələn, ənin yerində F olacaq. Sonra, sonu Q-dır. Q hərfinin nədir? Q-dır. Baxın, dərslikdə Q var, kitabda Q var. Sonu Q-dır, sonuncu hərfi. Sonuncu hərfi baxıram, bunda Q deyil, bunlarda Q-dır. Sonra, başdakı hərfi C-dır, düzdür? Amma burada məsələn 2 dənəsi F ilə başlayır. Axı F Ə-yə uyğun idi. Düzdürmü? Ona görə A ilə C-də yanlış olur. F ilə axı C ona uyğun ola bilməz. Sonra Ü hərfinə ya V-dır, ya Z-dır. Baxın Ü hərfi V-dır, yoxsa Z-dır. Baxaq. Deməli 1, 2, 3, 4, 5, 6, 7, 8, 8, aha. Ya da İ hərfinə baxaq. İ hərfi nədir? Baxın, kitabdan baxıram. J-dır, düzdür? İkinci hərf. İ hərfi J-dırsa, burada da İ hərfi J-yə uyğun olan olacaq. B variantı. Belə. 39-cu sualda deyilir ki, uyğunluq pozulmuşdur. İnformasiyanın xassələri aktuallıq, anlaşıqlılıq, obyektivlik, faydalılıq, tamlıq. İnformasiyanın qəbul edicisi dəftər, kitab, jurnal, dərslik. Uyğunluq pozulan yəqin ki, B variantıdır. Bunlar informasiyanın saxlandığı vasitələrdir, düzdür? Daşıyıcıları düzdür, informasiya prosesləri düzdür, təqdim edilmə formaları düzdür. A variantı da düzdür. Yəni pozulan olur B variantı. 40-cı sual. Cədvələ əsasən emal qaydasını müəyyənləşdirib sual işarəsinin yerinə yazılacaq ədədi tapın. Baxın, 112-dən 8 alınır. 503-dən 16 alınır. 13-dən 8 alınır və s. Baxaq görək, burada bu necə alına bilər? Deməli, baxın, 1, 1, 2 toplasam 4. 4-ü 2-yə vursam 8. 5 ilə 3-ü toplasam 8, 2-yə vursam 16. 1 ilə 3-ü toplasam 4, 2-yə vursam 8. 9 ilə 0-ı toplasam 9, 2-yə vursam 18. 2 ilə 4 toplasam 6, 2-yə vursam 12, 7 ilə 5-i toplasam 12, 2-yə vursam 24, 4 ilə 0-ı toplasam 4, 2-yə də vursam 8. Yəni burada nə olur? Girişdəki ədədin rəqəmləri toplanır və 2-yə vurulur. Burada da bu sual işarəsinin yerinə olacaq 18 cavabı. İndi 41-ci suala baxaq. Deyilir ki, ədədlər hansı qayda ilə emal olunub? Deməli, baxıram ki, burada əslində burada variantları da baxıb tapmaq olar. Amma
Belə baxıb 9-dan 1-i çıxıram 8, 8-in kvadratı 64. 0-dan 2-ni çıxıram -2, -2-nin kvadratı 4. 8-dən 5 çıxıram 3, 3-ün kvadratı 9. Baxın burada nə edirəm? Əslində bunlarda da elə idi. Sonuncudan birincini çıxıram. 3-dən 1-i çıxıram 2, 2-nin kvadratı 4. 8-dən 9-u çıxıram -1, sonuncudan birincinin kvadratı yenə 1. 2-dən 3-ü çıxıram -1, kvadratı yenə 1. 9-dan 3-ü çıxıram 6, kvadratda 36. Deməli, nə edir? Ədədin rəqəmləri içərisində maksimum və minimum olan rəqəm yox. Maksimum minimum olanların fərqinin kvadratını tapır. Olur. Nə variantı? Y variantı. 42-ci suala baxaq. Deyilir ki, idman dərsində İlahə, Zeynəb, Ayaz və Talih sırada dayanıb. Ayaz Zeynəb ilə İlahənin tam arasında. Deməli, Ayaz Zeynəb ilə İlahənin tam arasında. Zeynəb, İlahə, bu da Ayaz. Adlarını baş hərflərlə yazdım. Ayazla Zeynəb arasındakı məsafə İlahə ilə Talih arasındakı məsafəyə bərabərdir. Talihi də bura qoyaq. Ta ki, bu məsafə ilə eynidir. Zeynəb ilə Talih arasındakı məsafə 12-dir. Bura 12 metrdir. Ayaz ilə Talih arasındakı məsafəni tapın. Ayaz ilə Talih arasındakı. Baxın, buranı soruşur bizdən. Onda burada baxın nə qədər məsafə var? 1, 2, 3 dənə məsafə var. Deməli, bu 4 metr, 4 metr, 4 metr. Düzdürmü? 4 dənə adam olmağına baxmırıq. Arada 3 dənə məsafə var. Ayazla Talihin arasında da olur 4 plus 4 bərabər 8 metr məsafə. Düzdürmü? 42-də oldu A variantı. 43-cü sual. Müəllim tapşırığı lövhəyə yazdı və şagirdlərə həll etməsini tapşırdı. Burada müəllim informasiyanın hansı təqdim edilmə formasından və prosesindən istifadə etdi. Lövhəyə yazdı, yəni burada görmələri üçün və həll etməsini tapşırdı. Burada da deməli nədir? Ötürülmədir. 43-də olacaq B variantı. Talih, Samir, Mədinə, Şəki, Bakı, Şamaxı şəhərlərində həkim, hakim, polis işləyirlər. Məlumdur ki, burada 4 dənə mülahizə var. Mədinənin harada və hansı peşədə işlədiyini tapın. Bu əslində cədvəl informasiya modelinə aiddir. Ancaq görək, cədvəl qurmadan eləyə bilirikmi? Deməli, Bakıda işləyən polis deyil. Şəkidə işləyən həkimdir. Samir Bakıda işləyir. Deməli, Samir onda polis deyil. Çünki yuxarıda da yaz, bax. Polis deyil. Talih də həkim deyil. Deməli, Talih Şəkidə işləmir. Şəkidə deyil. Belə yazam. Niyə? Çünki Şəkidə işləyən həkimdir. Talih də həkim deyilsə, Şəkidə işləməmiş olur. Deməli, Samir Bakıda işləyir. Mədinənin harada və hansı peşədə? İndi bunu əslində biz cədvəlində qura bilərik. Baxın, bunu paintə qoydum və cədvəl çəkmək istədim. Daha dəqiq olsun deyə. Deməli, adları yazım. Talih, Samir, Mədinə, Şəki, Bakı, Şamaxı. Deməli, deyir ki, Bakıda işləyən polis deyil. Deməli, bu polis deyil. Şəkidə işləyən həkimdir. Burada işləyən həkimdir. Deməli, polis Şamaxıda işləyən olurdu, düzdürmü? Bakıda işləyən də olur hakim. Məcbur. Deməli, Şəkidə işləyən həkimdir. Samir Bakıda işləyir. Deməli, Samir hakimdir. Minuslarımı qoyuram. Uyğun olaraq. Sonra Talih həkim deyil. Talih həkim deyilsə minus qoydum. Deməli, Talih polisdir, Şamaxıda işləyir. Mədəniyə də qaldı Şəkidə həkim işləmək. Bu da olur D variantı. Burada oldu D variantı. Sonra baxaq 45-ci suala. Deyilir ki, informasiya hansı qayda ilə əməl olunduğunu müəyyənləşdirin.
Bu sualda səhvlik var. Çünki baxın belə 40 və 41-dəki kimi bir şey olmalı idi. Bir cədvəl kimi bir şey olmalı idi. 46-ya baxaq. Verilmiş fikirlər əsasında Cavidin yarışda neçənci yeri tutduğunu müəyyən edin. Deməli, yenə bunu skrin edək. Yəni ekran görüntüsünü alaq. Hı -hı. Hı -hı. Əslində bunu bir dənə başqa üsulla eləyək. Görək alınırmı belə eləsək. Deməli, burada 1, 2, 3, 4, 5, 6 dənə insan var. Yəni burada 6 yer var. İmran sonuncu oldu. Deməli, İmran 6-cıdır, düzdürmü? Sonuncu 6-cı deməkdir. Yusif birinci olmadı. Yəni birinci yerdə Yusif deyil. Yusif Kənandan tez Caviddən gic finişə çatdı. Valih yarışda ikincini qabaqladı. İkincini qabaqlayanda ikinci olur. Düzdürmü? Birinci olmuruq. Kamran finişə Valihdən tez çatdı. Deməli, Kamran birincidir. İndi 2, 3, 4, 5. Burada Yusif Kənandan tez Caviddən gic çatdısa, deməli, Yusif bu ortadadır. Kənandan tez. Kənan buradadır. Caviddən də gic. Cavid də buradadır. Baxın, belə eləmək daha asandır. Buradan nəyi soruşur bizdən? Cavidin yeri də olur. Üçüncü yer. Düzdür? C variantı. 47-ci sual. Nahar üçün restoranda əsas yeməklərdən 3 variant, əlavə yeməklərdən 4 variant, içkilərdən isə 2 variant təklif edilir. Hər bir yeməkdən və içkidən birini seçməklə neçə variantda nahar etmək olar? Deməli, birini seçməklə. Burada əslində bunu ağac informasiya modeli ilə eləmək olar, ya da belə kvadrat kimi çəkildik. Onunla da eləmək olar. Deməli, 3 dənə yemək var. 2 dənə, 4 dənə daha doğrusu əlavə yemək var. 2 dənə də 2 var. 3 vur, 4 vur, 2 də olur 24 dənə variant. 48-ə baxaq. 48-də deyilir ki, uyğunluğu müəyyən edin. Hər hansı obyekt haqqında düzgün qərar vermək üçün kifayət olan informasiya. Deməli, düzgün qərar vermək üçün. Bu hələ ki qalsın. İnformasiyanın bir şəxsin fikrinin aslı olmaması, bu B obyektivlikdir. İnformasiyanın bir neçə mənbədən araşdırılıb üst-üstə düşərək uyğun olması, bu etibarlılıq idi, yəni orada yoxdur. İnformasiyanın hal-hazırki gündəmə uyğun olması, bu aktuallıq idi. Yalnız deyilən şəxsin başa düşməsini təmin edən informasiya, belə bir şey yoxdur növ. Onda burada informasiyanın, yox, hər hansı obyekt haqqında düzgün qərar vermək üçün kifayət olan informasiya da tam informasiya olmuş olur. B, A, D. Yəni A variantı. 49-da. İnformasiyanın növü, xassəsi, təqdim olunma forması. Deməli, informasiyanın növü vizual, yəni A və taktil toxunaraq D. İnformasiyanın xassəsi, tamlıq xassəsi, başqa xassə yoxdur. Təqdim edilmə forması da mətn və ədədi. 1-ə AD, 2-yə Y, 3-ə BC olur B-yə variant. 50-ci sual. Saxlanılma, ötürülmə, emal. Deməli, yenə uyğunluğu müəyyən etməyimizi istəyir. Anar müəllimin verdiyi tapşırığı həll edir. Deməli, tapşırığı həll etmək emal idi, düzdürmü? Müəllim bugünkü mövzu haqqında uşaqlara məlumat verir, yəni ötürür. Fərid müəllimin danışdığı dərsi dəftərə qeyd edir, yəni saxlayır. Riyaziyyat müəllimin natural ədədlər mövzusunu izah edir, yəni ötürür. Modelləşdirmə haqqında məlumatlar informatika kitabında yazılıb, yəni saxlanıb. 1-ə C-yi, 2-yə B-D, 3-ə isə A variantı doğru olmuş olur. Suallar bitdi.
Deməli 1.1-ci başlıqda olan 50 sualın izahını verdim. Amma deyəsən başlayanda mən 51 sual vermişdim. Yəqin ki, buradakı 1 ilə qarışdırmışam, 51 söyləmişəm. Ümid edirəm ki, bu izah sizlərdən ötürü faydalı oldu. Nə isə bir qaranlıq qalan məqam olarsa, onu rəylərdə qeyd etməyi unutmayın. Videoların davamının gəlməsi üçün videonu bəyənin, paylaşın. İnşallah ki, digər videolarda, izah videolarında görüşərik. Sağ olun, salamat qalın.